Verilərlərə nəzər salaq. Verilən diaqramda bucağın ölçüsü 32 dərəcədir. AC bərabərdir 10. ABC üç bucağında X-in qiymətini tapmaq üçün hansı tənlikdən istifadə edə bilərik? X-in qiymətini tapmalıyıq. SGH, KBH, TGB yazırıq. Davam edək. X qarşı tərəfdir. Daha dəqiq desək, X verilən bucağın qarşısındakı tərəfdir. Bu tərəfin uzunluğu 10'dur. Variantlara baxmadan məsələni həll etməyə çalışaq. 32 dərəcəli bucağın tangensi onun qarşısındakı tərəfin, yəni X-in bitişik tərəfi, yəni ona nisbətinə bərabərdir. Bunun hər iki tərəfini ona vursaq, 10 tangens 32 dərəcə bərabərdir X alınar. Variantlara nəzər salaq. C variantı doğru cavabdır. X bərabərdir 10 tangens 32 dərəcə. Davam edək. Diaqramda 8 metrlik nərdivanın divara söykədildiyi göstərilib. Nərdivan və divar arasında 53 dərəcəlik bucaq var. Nərdivanın divara söykəndiyi hissədən yerə qədər məsafə nə qədərdir? Bu məsafənin nə qədər olduğunu tapmalıyıq. Bu haqda bir qədər düşünək. Burada SGH, KBH, TGB üsulundan istifadə edəcək. Bunu yazmağa ehtiyac yoxdur. Bucaqlardan birinin ölçüsü məlumdur. Hipotenuzun 8-ə bərabər olduğunu bilirik. Bu tərəf isə verilən bucağa bitişik tərəfdir. Yəni, bitişik tərəf və hipotenuzun haqqında bərabərlik yazmalıyıq. Triqonometrik nisbətləri qısaca yazaq. SGH, KBH, TGB bitişik tərəf və hipotenuzun haqqında nisbəti tapmalıyıq. Bu hansı nisbətdir? Kosinus bərabər bitişik tərəf böl hipotenuz. Belə ki, kosinus 53 dərəcə bərabərdir bu bucağa bitişik tərəf. Böl üç bucağın hipotenuzu. Bu tərəfi ayrı ifadə edə bilərik. Kosinus 53 bərabərdir bitişik tərəf böl hipotenuz, yəni 8. Bunu ikisi ilə də ifadə edə bilərik. Hər iki tərəfi 8-ə vursaq, 8 vur kosinus 53 dərəcə bərabərdir x alınar. Burada kiçik bir cədvəl verilmişdir. Kosinus 53-ün təxmini 0.6-ya bərabər olduğu yazılıb. 8 vur 0.6 bərabərdir x. 8 vur 0.6 bərabərdir 4.8. X bərabərdir 4.8. B variantı doğru cavabdır. Davam edək. JKL 3 bucağı verilmişdir. JK-nin uzunluğunu tapmaq üçün hansı bərabərlikdən istifadə edə bilərik? Bu JK tərəfidir. Bu bucağın ölçüsü məlumdur. JK bunun qarşısındakı tərəfdir. Yəni, bu bucağın qarşısındakı tərəfi tapmalıyıq. Hipotenuzun nəyə bərabər olduğunu yazın. Hansı trigonometrik nisbət qarşı tərəf və hipotenuzun haqqındadır? SGH-dan istifadə edə bilərik. Bütün trigonometrik nisbətləri yazmağa ehtiyac yoxdur. Sinus bərabər, qarşı tərəf böl hipotenuz. Sinus 24 dərəcə bərabərdir bucağın qarşısındakı tərəf. Yəni JK böl hipotenuz. Hipotenuz 28-ə bərabərdir. Bu düz bucaqlı üç bucağın ən uzun tərəfidir. 90 dərəcəli bucaq qarşısındakı tərəfdir. Bu qədər. Sinus 24 bərabər. JK böl 28. A variantı. Davam edək. Maraqlı məsələlərdir. Verilən diaqramda ağacın təxmini hündürlüyü nə qədərdir? Bu bucaq 50 dərəcədir. Bu haqda bir qədər düşünək. Bu məlumatdan necə istifadə edə bilərik? Bu bucaq 90, bu isə 50 dərəcədir. Təxmini hündürlüyü tapmalıyıq. Bu bucaq qarşısındakı tərəfdir. Qarşı tərəf haqqında trigonometrik nisbət hansıdır? Qarşı tərəfi O ilə ifadə edək. Ağacın hündürlüyünü O ilə ifadə edirik. Bu 50 dərəcə qarşısındakı tərəfdir. Qarşı tərəf və hipotenuzun haqqındakı nisbət hansıdır? Burada da trigonometrik nisbətlərin SGH hissəsindən istifadə edə bilərik. Sinus bərabərdir, qarşı tərəf böl hipotenuz. Sinus 50 dərəcə bərabərdir. Bu bucaq qarşısındakı tərəf, yəni ağacın hündürlüyü. Bunu O ilə ifadə etdik. Böl hipotenuz, yəni 100. Hər iki tərəfi 100-ə vururuq. 100 sinus 50 bərabərdir qarşı tərəf, yəni ağacın hündürlüyü. Sinus 50 bərabərdir 0.76. 0.76 vur 100 bərabərdir O.
O bərabərdir 76. Yəni ağacın hündürlüyünü tapdıq. Burada 0'dan 1766 yazılıb. Buraya başqa bir 6 əlavə etməliyik. Cavabda 76 tam 16 alınır. B cavabı. Davam edək. Növbəti sual. Verilən 3 bıçaqda A bərabərdir 3 vur kök altında 3. 30-60-90 dərəcəli 3 bıçağın xassələrini xatırlayırsınız. B nəyə bərabərdir? Ümid edirəm ki, 30-60-90 dərəcəli 3 bıçağın xassələri yadınızdadır. A bərabərdir 3, kök altında 3 olarsa B nəyə bərabərdir? Bu 3 bıçaq 30-60-90 dərəcəli 3 bıçaqdır. Bu bıçaq 60 dərəcədir. 30 üstəgəl 60, üstəgəl 90, bərabərdir 180. Bu 3 bıçağı 30-60-90 dərəcəli 3 bıçaq adlandıra bilərik. Bu tərəfin uzunluğu məlumdursa, bu tərəfi necə tapa bilərik? Bu bıçaq 30 dərəcədir. Gəlin bu düz bıçaqlı 3 bıçağı çevrilmiş formada burada da yenidən çəkək. Bu bıçaq 60 dərəcədir. Bu bıçaq 60, bu bıçaq 60 olarsa, bu bıçaq nəyə bərabər olar? Bunlar qonşu bıçaqlardır. Onların cəmi 180 dərəcəyə bərabər olmalıdır. Deməli, bu bıçaq da 60 dərəcədir. Bu bıçaq 30 dərəcədir. Bu bıçaq 60 dərəcədir. Bu da həmçinin 60 dərəcədir. Bu bərabər tərəfli üç bıçaqdır. Bütün tərəflər bir-birinə bərabərdir. Bu tərəf bu tərəfə və bu tərəfə bərabərdir. Bu bütün tərəfləri bərabər olan üç bıçaqdır. Bu tərəfin uzunluğu nəyə bərabərdir? Qısa tərəfi fərqli bir rənglə göstərək. Bu tərəf nəyə bərabərdir? Bunun uzunluğu A-ya bərabərdir. Bunlar eyni üç bıçaqlar olduğundan bu tərəf də A-ya bərabərdir. Deməli, bərabər tərəfli üç bıçağın oturacağı 2A-dır. Üç bıçaq bərabər tərəfli olduğundan bütün tərəflər 2A-ya bərabərdir. Buradan üç bıçağın hipotenüzün nəyə bərabər olduğunu tapdıq. B-nin nəyə bərabər olduğunu tapmalıyıq. Üç bıçağın iki tərəfinin uzunluğunu bilirik. Üçüncü tərəfi asanlıqla tapa bilərik. A kvadratı üstəgəl B kvadratı C kvadratına bərabərdir. A kvadratı nəyə bərabərdir? A bərabərdir 3 kök altında 3. A kvadratı nəyə bərabər olduğunu bilirik. 3 kök altında 3 kvadratı üstəgəl B kvadratı. Bunu fərqli rənglə yazaq. C-nin 2A-ya bərabər olduğunu bilirik. Yəni 6 kök altında 3. Bunu sadələşdirək. 3 kök altında 3 kvadratı, 3 kvadratı vur kök altında 3 kvadratına bərabərdir. Yəni 9 vur 3 üstəgəl B kvadratı. 36 vur 3-ə bərabərdir. 27 üstəgəl B kvadratı. 36 vur 3 bərabərdir 108. Hər iki tərəfdən 27 çıxırıq. B kvadratı bərabərdir 81. B bərabərdir 9. A variantı.